Oxu Tanrı üçün gözəl nəğmələr, oxuma insana xoş gəlsin deyə. Utanma, çəkinmə, izzət ver ona, səsin çıxmasa da çatacaq göyə. İlahin Məsihə zövq verəcəkdir, güllər çəmənlikdə qoxuduğu tək. Cuşa gəl, sevinclə oxu Şah Davud, şahların şahına oxuduğu tək. Ağlatsa ruhani mahnılar səni, nəyə desən dəyər o gözyaşları. Qoyaxsın, qoyaxsın, daha da axsın, ərisin tamamən ürəkdaşları. Yaxşılıqlarını unutma əsla, çətin günlərdə də saxlayadında. Hər zaman önünə şükürlərlə gəl, bil ki, güc, qüvvə var onun adında. Əsas odur, hiss et müqəddəs ruhu, hiss etməsən də lap musiqini sən. Kim səni susturə biləcək axı? Əgər sevirsənsə, xaliqini sən.